Haçan baxırsan hamı TikTok'dadı, səhər işində axşamı TikTok'dadı. Şəkil atır səfiyə arsız kimi, sonra yapışır insana saqqız kimi. Var oğlanlar hərəkət edir qız kimi, açıq saçıq əndamı TikTok'dadı. Açıq saçıq əndamı TikTok'dadı. Özvü yorub boş danışırsan hədər, axtarırsan onları da əksik əgər. Sən deməklə deyil, verirlər dəyər. Sinonların reklamı TikTok'dadır. Sinonların reklamı TikTok'dadır.